Karabağ sorunu nereden başladı? Nedir onun kökeni nasıl? E, bilirsiniz, birincisi bir Azeri tarafı e, sözü demek de yanlıştı. E, birincisi dünyada Azeri diye bir millet yoktu. Bunu etnik grup var, küçük o da Azerbaycan'da değil. E, Azerbaycan'daki insanlar Azerbaycan Türkleridir. di. Eğer evet. bir vatandaş kimliğiyle bizi çağırmak isterlerse biz Azerbaycanlıyız devlet kimliğiyle ama milli kimliği olarak biz Türk insanıyız Azeri değiliz ve bizim dedelerimiz de bu e, belediye bütün bu topraklarda dedelerimiz beraber olup bu sınırlar sonra Peki bu Azerbaycan e, gelip... Türkü ifadesini bütün Azerbaycan'da yaşayanlar kabul eder mi? Tabii ki niye bu, hani niye Azeri Azerbaycanlı... denmesinden hoşlanıyor yoksa Azerbaycan Azer... Türk'ü mü? Azeri sözünü biz Azerbaycan'da işletiyoruz Azeri sözü Hoş Azerbaycan'da yoktu kimse Azerbaycan... birbirine Azer deməzdə. De, Azərbaycanlı dərslər mən bunu Türkiyədəki kardeşlərimizə bir də söyləyim. İkincisi siz gəldiniz ifadəyə bilər bilirsiniz söhbət nədən gedir. Birincisi soyqırım ifadəsinin kullanılması belə hüquqi cəhətdən doğru deyil. Soyqırım kəlməsi biliyormusunuz kaçıncı ildə ortaya çıxmışdı 1915-lərdə soyqırım kəlməsi yoxdu bu 1948-lərdə polonyalı bir yəhudinin bu olaylardan sonra genosaid deyə ortaya atılan bir ifadədir və soyqırım ifadəsi hüququ bir termin olaraq Birləşmiş Millətlərin sözləşməsi ilə ortaya çıxdı bu dövrlərdə yoxdu nə idi orada da ana termin nədir e, Aygün hanım burada vurğuladı istər 100 kişinin öldürülsün, ölsün ister e, milyon kişi olsun. Burada en önemli kriter oldu ki siz bir etnik grubu veya milli kimlik taşıyan grubu veya dini grubu onların kimliğinden veya dini inancına göre maksatlı olarak yok etmek, katletmek düşüncesine girirsiniz de bu soykırım demektir. Yani hocalı Birincisi, da yapılanı yaparsam bunun adına soykırım evet, deniliyor. 1948'lerde ortaya çıktı o dönemlerde 1915'lerde böyle bir belge yoktu ki bir tane belgede değilsin ki biz ermenileri ermeni olduğuna göre biz ermenileri öldürülmesiyle ilgili bir belge yok. İkincisi Malta sürgünü diyorlar. Bizim tarihimizde gençlerimiz okur. Aslında Malta neydi? Malta İngilizler Osmanlı Birinci Dünya Savaşı'nda yenilmişti. Bakın galip taraf vardı. İngiltərə 1919-larda 147 e, Osmanlının çox böylə deyə üst kimliyindən insanları Maltaya sürgün etdi. Bir yarqılanma başlattı və bu yarqılanmanı, bu araşdırmanı İngilis krallıq baş savcılığı aparırdı ve e, düşünün ki Osmanlı yenilmişti, bu insanlar da hapse atılmıştı ve sürgün edilmişti, hapse atılmıştı ve bir e, ciddi bir araştırılma başlamıştı ve İngiliz dışişleri bakanlığının belgeler var bastırmasına rağmen o dönem sıcak bütün belgeler ellerde arkibler dönem 1919'dan 21'e kadar devam eden dönemden konuşuyoruz bütün sıcak belgeler ellerinde karşı taraf siz yenilmişsiniz. qarşı tərəfdə göçülü və sizi məhkum etməyə yarlıqlamaq üçün əlindən gələni hər şeydir. Amma İngilis krallıq baş savcılığının 2 illik araşdırılmasından sonra və burdakı katliyam adı soyqırımda deyil katliyamadı ilə açılmış bir dosiya öylə də kapatıldı. Belə bir katliyamın olmadığı, əgər belə bir şey kanıtlansa idi, beynəlxalq məhkəməyə gedirdi. Bu onun önü idi. Amma bu kanıtlanamadı və bu o insanlar yargılanamadı da ve bu o, bunun o sıcak sıcak bir katliam olmadığı da ortaya çıktı. Ama bütün bunlardan sonra Ermeni diasporasının tabii ki bu tek diaspora lobi sorunu değil. Ben dünyanın her yerine e, gidiyorum. Burada diasporada lobinin çalışmaları çok etkin, çok çalışıyorlar. Ama bunun arkasında güçler var. O güçler ki e, o yıldan bu yıla kadar e, Mes Türkiye'ni Bunda ittiham etmək, bu alqını oluşturmaq üçün Erməni diasporası lobisinə dəstək verirlər. Kimlər də o güclər? O güclər ki, bir zaman o dövrlərdə Osmanlı daxilindəki Çarlıq Rusiyası və imperialist güclər Osmanlı daxilindəki Erməniləri qışqırtaraq, o çatələri quraraq, onları silahlandıraraq biz sizə bu torpaqlarda böyük Ermənistan qurulma dəstək verəcəyiz deyə o dəstək verən güçlər bu günləri də olayları eyni şəkildə başqa bir ssenariyalarla, dəstəklərlə kullanmaya davam edirlər. Qarabağ dediyiniz olaylar nərdən başladı? Aslı Qarabağə gəlelim oradan da Hocalı. Qarabağ 90-larda başlayan bir olay değildi. Qarabağ sorunu aslında sizin dediyiniz o tarixdən başlayan bir sorundu. Eee o dövrlərdə artıq Amaçlarına ulaşmayanda ve çarlık Rusya'sı da geri çekilmeye başlayınca Anadolu topraklarından o Ermeni çeteleri, o örgütler de onlarla beraber çıkmaya başladı. 1826 Karabağ Hanlığını işgal eden Rusya. O Rusya'nın Ermeni nüfusun artırılması, nüfus artırımı. Artırılmaya Artırılmaya sanki, başladılar. Ama bu olaylar yavaş yavaş artırmaya başladılar. Ne oldu? O çeteler geri dönünce bakın bu kitap Ermeni tarihçi Lalaya'nın yazdıklarıdır. Ve aynı zamanda Ermeni tarihçi Hacı yazdıklarıdır ki geri dönen Ermeni Hangi çeteler Lalaya'nın bu arkivlerde Daşnak Partisi'nin karşı devrimci roludur Lalaya'nın. Rusya evet. arkivlerinde olan bütün o belgeler Hiç evet, bütün belgelerin bir hissesi o kitapta Türkiye Türkçesi'nde De, e, bu, bu kitab var və kəndiləri Lalayan 1915-23 illarının ən önəmli tarixçilərindən hesab olunur. Onlar dönərək oradakı türk insanına, yəni Azərbaycan türklərinə qarşı amansız bir katliam uyquladılar. Mən dedim 18-ci ildə Nuri Paşanın başkanlığı ilə Qafqaz İslam ordusu gəldi. Niyə gəlirdi? Qafqaz İslam ordusu çünki Azərbaycan torpaqlarının çeşitli bölgələrində acımasız bir katliam E, uyguladılar. Ve o dönemde ne yaptılar? Artık Anadolu topraklarında bir Ermenistan yaratabilmeyenler bu bölgede bir bufer zona yaratacaklar. Bir bufer bölge yaratacaklar. Ee, Azerbaycan toprakları içerisinde yani o da Türk topraklarıydı. Bir Ermenistan yarattılar. 1900 bugün Ermenistan devletinin başkenti İravan. 1918 de belgeleri var. 1918 de alınarak Ermenistan'a verilip yani Ermenistan kurulanda nerenin toprağı? Toprak, bu, Azer, Azerbaycan. bu Türk topraklardı. Olduğu gibi Azerbaycan, Azerbaycan tabii, toprağı. Ya İraban, tabii. Ya düşünün ki vermişler nüfuzu. Verdiler. Ama nüfus Türk. Ve o katliamlarla o Türk nüfus Azalt, azaltıldı. O zorla zorla köçə məcbur etdirilərək o azaltıldı. 1948-53-də Stalin dövründə yüz minlərlə türk insanı Ermənistandan tamamilə köçətdirildi. 1988-də də Ermənistan bütün modern dünyanın gözü önündə bir etnik təmizləmə siyasəti yürütdü. Tüm türkləri sürdüler Ermenistan içerisinde. Bugün orada bir tane de Türk siz bulamazsınız. Yani bizim Azerbaycan kökenli bir insanı ki onlar o doğulmuştu. yüz milyarlı insan. En son 250 milyar 88'de geldi. O dönemde geldi. bir Azerbaycan devleti de yok. Dolayısıyla neden karşı bir refleks ortaya konmadı deme şansı da yok. Yok çünkü biz Rus İmparatorluğunun o topraklar evet. Türk toprakları Rus İmparatorluğunun işgali altındaydı bizim topraklarımız. Ve bizim insanımız onun üzerinde yaşıyordu. Ve o dönemlerde Ermenistan bir bufer zona olaraq yaratıldı. Amaç nə idi? Amaç davamlı olaraq bu dövlətdən kullanma məqsədləri də daşınırdı. Məsələn, Sovetlərin, əgər Sovet zamanlarında Türkiyə qarşı ən böyük askər üsları gömrüdə idi. Bu günlərdə o askər üslar Rusiya tərəfindən davam edir. Bu dövlət geosiyasi olaraq da belə Qafqaziyə hakim mühim bir nöqtə zənn edilir. Düşünün, görün nəyin əsasını qoydular. E, e, Sərdarbəy, e. e, bu günləri Türkiyənin e, Türk Türk cümhuriyyətləri ilə qarada sərhədi yoxdur qarada bizim sınırımız var idi bütün o topraqların o sınırı 20-ci illərdə kaldırdılar ortadan. Nasıl kaldırdılar? O Zəngəzur bölgəsini alaraq Ermənistan'a verdilər və Ve Türkiyə ilə bizim Türkü cumhuriyyətlərinin sınırı tamamilə kaldırdılar. Nahçıvan deyə bilirlər. Nahçıvan Kars anlaşması ilə verilmişdi və Ve Sovetlər o anlaşmanı bozmağa meylli deyildi, yeni qurulmuşdu. Amma Nahçıvan da Azərbaycanın qarada bizim bir parçamız da mə sınırlar yoxdu. Yəni bunu qurularaq bir ə e, şey etsin, davamlı olaraq kullanılsın. Və Ermənistan e, Sovetlər dövründə bir kaç dəfə bu Qarabağı almaya qayrət etdilər. Amma mümkün deyil bunlar Azərbaycan torpaqları da Azərbaycan sərhədləri çərçivəsində və Sovetlərin çöküşü illərində və bunu davamlı olaraq yürütdülər. Sovetlərin çöküşü illərində Sovet başqanlarının dəstəyi ilə bir kaç gün öncə Yazovun 20 yanvar öncəsində bu Savunma Bakanı dediyimiz askeri üsurları Yazovun açıqlaması vardı. Ermənilərlə 87-ci illərdə Qarbaçovun odasındakı görüşməni anlatıyor. Onun kəndi əli 20 yanvar olaylarında kana batmış. Diyor ki e, Ermen, Ermeniler diyor kaldırırdı ki bu Karabağ konusunu. Garbaşov döndü dedi ki siz artsağı mı Ermenilerin dediği kim nezarda tutursunuz? Biz de anladık ki çok büyük olaylar artık demek ki ufuktadır. Yani o dönemlerde de tabii ki Sovyetlerin desteğiyle Ə, Azərbaycan torpaqlarını Qarabağdan başlayaraq Ermənistan işğal edə bildi. Ə, çünki biz silah yoxdu Azərbaycan insanında. Sovetlər zamanında bizim ordumuz yoxdu özgür askərimiz yox, ordumuz yox və bu silahsız insanlar həm Sovet ordusundan dəstəy aldı. Bilirsiniz, 366-cı alay birbaşa Sovetlərə bağlı alaylardan biri idi. Eyni zamanda dışarıdakı erməni e, diaspor və lobisi ilə, məsələn, Asalanın qurucularından, Asalanın təallalarından və bizim türk diplomatlarına qarşı acımasız katliamlarda iştirak etmiş Montmelkonyan deyə, dünyaca ünlü bir terror E, terör belediye yapan terörist, e, terörçü var. O direkt Karabağ'da savaşan e, savaşmıştılar. Yani o zaman e, bu Karabağ'da başlanılan e, olaylar e, Ermenistan tarafından bu işgal bir soykırımla, dünya tarihine geçen bir soykırımla bitti. Soykırım bu hocalı soykırmıydı. Niye soykırım diyoruz? Hocalı'ya hocalı birazdan gelelim. Sonsuz Koridor. Hocalı katliamını anlatan bir belgeseldir. Seyretmenizi havsiye ederim. Çok önemli bir neden. Çünkü yabancı gazetecilerin gözüyle anlatır. Yani o gazet o belgesel çok önemliydi ki o dönemin tarihinde Azerbaycan'da olmuş, o savaş bölgelerinde olmuş gazetecilerin gördükleri, yüzleştikleri ve arkasınca gittikleri olayları anlatan bir belgeseldi. Aslında Karabağ ve Xocalı soykırımını çok Açıq şəkildə anlata bilən, görüntülərlə anlata bilən bir bəlgəsəldir. İzləməyi hər kəsə tövsiyə edirik. İndi bu mənim içimi yakan buydu, Hocalı soyqırımı. Buradan evet. o fotoğraflara baxdım. Bunlar da yenə o batılı qəssercilər çəkdik fotoğraflar mıdır əksəriyyətla? Burada bu bizim Qarabağ, Eski Millət Vəkilimizlə bərabər yazdığımız bir kitabdır. Hocalı soyqırımı tanıqların dilindən. Bu kitabda hər kəs tanıqlar konuşar. Evet. Və bu tanıqlar, yəni kimlərdi? Ailəsinin çoğunu qaybetmiş, evet. yaralı olmadır. Acı travmalar almış insanlar. Gördüklerini, yaşadıklarını anlatır ve dünyaya da onların dilinden çıkarılması <laughs> gerekir. Bizdir abim. Evet. Yüzlerde görebiliyorsunuz ee, yani. e, evet. Ve burada... yapılan işkenceyi de, bir takım fotoğraflar var. Onları biliyor musunuz orada? Ele fotoğraflar var ve biz buraya bir şey de koyduk. Caniliğin koydum. nereye kadar varabileceğini bu fotoğraflar ayan beyan anlatıyor ama bunlara da laf ettiler zannediyorum, değil mi? Biliyor, biliyor musunuz ona laf edemezler çünkü onların videosu da var. Ben size getirdim o e, videonun e, hediye kimi. göndərmişdim o 8 bəlgəsə. O videoları, görüntüləri, yəni o birincisi bu fotonun montaj olub olmadığını çox kolay bilmək. Onlar ikinci də bunun videoları var. Düşünün ki, hələ o videoların çoğu, bilirsiniz nədə çəkilib? Xocalıdan çıxış yolunda çəkilib. Yəni Xocalının içinə birbaşa girib çəkmək çox zordu. Eee çünki qazı təçilər girəməzdilər. Rahmatlı Çingiz Mustafaev o da sonra şəhid oldu. Yəni kəndi qazı təçilik görrəvini yerinə yetirdiyi zaman şəhid edildi Naxçıvanlıqda. Onun çəkdiği görüntülər Bu, var adama ki. Doğru əvət, adama doğru. Evet. Kaçan adamı, adamı. Yəni siz görün ki hələ kaçıb qurtulmaq istəyənlərə qarşı nasıl bir acımasızlıq uygulanıp Yani 613 kişi diyorlar bazen sık sık bu rakamlar 613 kişi bu soykırım zamanı katledildi. Bu 613 kişi direkt hocalının içinde katledilendi. Şu doğru Ama mu? yüzlerle rehine alınmış insan Mesela vardı. Mesela şu rakamlar Yaralılar doğru mu vardı. onu sorayım. Resmi rakamlara göre saldırıda 106'sı kadın 60 çocuk 70 evet. yaşlı 613 kişi katledilmiş. 76'sı çocuk 487 kişi ağır yaralanmış. İşkenceye evet. maruz kalan 1275 kişi esir alınmış. Esir alınanlardan 150 Azerbaycan Türk'ü halen kayıp. Evet. Gayri resmi rakamlara göre ise katledilen sayı 1300, yaralı sayısı 1000'in üzerinde. 25 çocuk hem öksüz hem yetim, 130 çocukta öksüz veya yetim kalmıştır. Evet, Bunlar musunuz? doğru rakamlar. O 25 çocuğu siz gelip görebilirsiniz. Biz birkaç gün önce görüşme yaptık. O çocuklar var, iki aman həm, həm babasını və ailəsinin böyük oğlunu, elə isə dədəsini, nənəsini belə qaybetmişdi uşaqlar. Məsələn, o uşaqların biri vardı, İstanbulu kazanıp, həmən Xocalının yanında Qara Dağlı da, çünki Xocalıdan öncə ayın 17-si Qara Dağlı da eyni şeyi yapmışdılar. Ee, İstanbul Universitetini kazanıp e, və doğum gününü bu günə qədər kutlamıyor. Və bunu hər kəsə anlatıyor, anlattı konuşmasında. Çünki mənim doğulduğum gün mən evimi titirtirdim, yurdumu titirtirdim, ailəmi də kaybettim. Reşat Zeynallı konuşma yaptı. Görün 23 yıl nasıl bir travma ki bu bugüne kadar ben hayatımda doğum günü kutlamam diyor. Hayatımda kutlamam. Bu insanları yaşadığı acılar. Yani düşünün ki binin üzerinde insan katledildi. O rehinelikte işkencelerle katil edilenler yararlanır ama orada sağ kurtuldu dediğimiz insanların çoku nasıl kurtuldu sizin onları görmeniz gerekir. Elası var eli yok bacağı yok çünkü soğuk o soğuk gecede neşede kalmışlar elası var iki, iki gün olmuş, o ve o yaşadığı o psikoloji travmalar. Bir kız vardı bana diyor ki anlatırdı ben 23 yıldı diyor uykudan aynı şeyle oyanıyorum diyor. Babamla diyor babam benim elimden tutarak kaçıyorduk ve babamı yaralamıştılar. Yolun bir yerinde yürüyemedi artık kaybetmişti kan bıraktı kızım dedi sen yürü dayanmadan yürü kurtulmaya çalış yürü baba dedim sen de gel ayrılamıyorum kızım dedi yürü ben gelirim dedi arkanca korkma geleceğim diye ben diyor döndüm biraz gitmiştim ama gidemiyor ya çocuk gel dedi bana bir sarıl sonra yürü ben sarıldım yürüdüm ve babam bir daha gelmedi ben hala kendimi affedemiyorum ki ben nasıl babamı bıraktım geldim orada 5 yaşında bir çocuk hala o yaşıyor yani Hocalı'dan sak kurtuldu dediğimiz insanlar Dağlı'dan Hocalı'dan bunlar o kadar bir acı yaşıyor ki çokunun ailesinin kabir mezar yoktu. Düşünebiliyor musunuz? O insanlar öldürülmüş ama onları biz alamadık. Yani onlara bir mezar yeri kazılsın olamadı. Ve işin diğer tarafı var Serdar Bey. Yer üzündən bir kənd silindi. Modern dünyanın gözü qarşısında Xocalı adında bir kənd vardı. Bax o görüntüləri mən sizə vermişəm, televizyonunuzda yayımlayın. Okulu ilə, evləri ilə, camisi ilə hər şey ilə. İndi o kənd nərdədir? O kəndin yerində bir harabalık var. Eee bütün tarixi, kültürel, dini abidələri dağıtılmış, evləri dağıtılmış və bu günləri də ən böyük faciənin davamı bilirsiniz nədir? Oradan çok az sağ kurtulmuş insanlar 23 yıldır kendi evine dönemiyor. Anne babasının mezarını ziyaret edemiyor, ha. kendi evine dönemiyor. Ve bu çok büyük bir acıdı ve bizim de bütün dünyaya bunu anlatarak ve bizim insanımız da e, ve biz bunu her zaman söyleyende ne diyoruz etnik kimliğinden, milli kimliğinden, dini ve politik görüşlerinden aslı olmayarak ben insanım ve insanlığın yanındayım bir daha böyle acılar yaşamasın diyen insanların hepsini biz hocalığa adalet diyenleri yanında olmaya çağırıyoruz çünkü bunu yapanlar adalet karşısında cevap vermeyipler bizim istediğimiz nedir bunu yapanlar adalet karşısında cavab versinlər. Hə, sıç öyle bir şey yox. Heç kim cavab vermir. Həpsiər bunun nəsu olduğunu, için olduğunu, yapanlar məlum. Oldu? Malum amma hani ama, böyle bir cəzalandırma bir məhkəmə qurulmamış. Şəbəbə böyle bir şey yoxdur. Məsələn, bir çox Ermənistanda üst düzey görevlərdədirlər. Məsələn, Ermənistan Cumhurbaşkanı da bu olaylarda əl olmuş. bir e, şahıstı. Ve mesela Thomas, şu doğru mu? Sarkisya'nın, Sarkisyanın, Sarkisyanın Azeriler Hocalı'dan önce Ermenilerin sivillere elini kaldıramayacağını düşünürdü. Biz bu klişeye son vermeyi başardık. Bu biliyor musunuz? Evet. Nerede? Şey okumak şeyler. ister misiniz? Bunu biz yazmamışız. Bu İngiliz gazetecisi Thomas Deval, bütün hayat Ermenistan'da olup Azerbaycan'da olup savaş bölgelerinde Thomas Deval'ın yazdığı kitaptı. Ve bugüne kadar Ermenistan başkanlığı Hayır öyle şeyler bizim dilimizden seslenmedi, öyle şeyler olmamış diye bir itiraz eşitilmedi. Thomas Deval'ın kitabında da bu konular çok açık e, söylenir ve bazı Ermeni kökenli gazetecilerin hatıraları falanı var Lübnan'da yaşayan. Onlarda da Hocalı'da neler yaşandığı ve o insanların Türk olduğu için yani Türk Müsaade olduğu için misiniz? katil bu, bu bir soykırımdır. Mesela Lomon gazetesi 14 Mart 92 tarihli. Ağdam'da bulunan basın mensupları Hocalı'da öldürülmüş kadın ve çocuklar arasında kafa derisi soymuş, tırnakları çıkarılmış insanlar görmüşler. Bu Azerilerin propagandası değil bir gerçektir. Patrick İngiliz muhabir. Hocalı'daki vahşiliklere dünya kamuoyunda hiçbir şekilde hak kazandırılamaz. Ermeni gazeteci David Keyrian. Evet. Haçın Hatırı için isimli kitabında. Bunu okuyayım. Gaflan denen ve ölülerin yakılmasıyla görevli Ermeni grup Hocalı'nın bir kilometre batısında bir yere 2 Mart günü 100 Azeri ölüsünü getirip yığdı. Son kamyonda 10 yaşında bir kız çocuğu gördüm. Başından ve elinden yaralıydı, yüzü morarmıştı. Soğuğa, açlığa ve yaralarına rağmen yaşıyordu. Çok az nefes alabiliyordu, gözlerine ölüm korkusu sarmıştı. O sırada Tigranyan, askerin ismi ismine kadar veriyor. Tigranyan isimli bir asker onu tuttuğu gibi öteki cesetlerin üstüne fırlattı. Sonra tüm cesetleri yaktılar. Ben şu şeye döndüm. Onlar Haç'ın hatırı için savaşa devam ettiler." demiş ya. Batının da aslında biz farkında olduğu aslında bir şey burada. Orijinallerini biz bu kitaba koymuşuk. Mesela Washington Post'tan, tutun Independent'e, onları da şöyle bir göstereyim New Yani o dönemlerde Üniversite. yazılan orijinallerdi. Yani. Biz bu kitaplara koyduk. Aygün hocam, siz ne diyeceksiniz? Ben susuyorum. Genre Hanım konuşuyor zaten anlatıyor. Ee, o 15-20 gündür de o hocalıyı anlatıyor. Ona göre de aynı tarzda, aynı şekilde anlatılsın. bir e, Türkiye'de değişik kanallarda televizyon kanallarında anlatdı ya şimdi aynı bakış açısıyla e, devam ediyor. Siz başka etsin. mı bilinen, bakıyorsunuz? Yok, hayır. E, bilinen bir gerçektir zaten. Ben onu biliyorsunuz ki yazdım kitap, yayınlandı. Hər sənədə xocalığı aynı e, bildiyimiz faciadır. Mənim üçün də ağrılı şeylərdir. Biliyorsunuz, mən Qarabağlı bir ailənin sözüyəm. Babamın da məzarı orda. Ona görə də mən də dinliyorum, etkileniyorum. Peki şu tarafını sorayım o zaman yani Buradan sonrası için ne düşünüyorsunuz? O Hocalda o katliamı yapanlar yargılanacak mı? Bu fark edilecek mi? Ne olur bunun neticesi? Azerbaycan neler yapıyor bununla alakalı? Bunun çözümü e, görüyorsunuz. noktasında Azerbaycan mesela bir 20 gündür bir aydır Türkiye'de bir kere siyasetçiler, Azerbaycanı temsil eden insanlar yaşadıkları bütün acılara derinlemesiyle, dillerinin döndüğü kadar belgelerle, bilgilerle Türkiye'ye sunduklar gibi dünyaya da sunuyorlar ama E, mən bullardan daha ziyadə, işte pullar nasıl yapılır, nədən yapılır? E, intiqam bir az öncə proqrama başladığımız zaman ki konudur bu. E, insana yanlış yönləndirmə nələr yaptıra bilər? Mən bunun konuşulması gerekiyor deyə düşünüyorum. Məsələn, 1915-də bir az öncə hər bərabər anlattıq. E, siz də söylədiniz Çanaqalidə yaşananlar onun həmən akabində e, Türkiyənin Ağrı da e, Van bir il yakıldı, yox edildi. 1918-də Giresunun Giresun, mənim yaşadığım Giresun Şəbinkara hisarında əhli müsəlmanın katliamı halə şeylər var. Bir az öncə o Kənrə xanımın anlattığı kafa dərsinin soyulması, o işkəncələr, e, bunlar. Bunların hepsinin aynısı edilmişdi, bilirsiniz? Onun üçün böyük bir acı ilə bunları dinliyorum ki, üstündən 100 il keçdi. E, 80 il sonra təkrar Hani modern dünya ifadesi kullanılır ya gelişmiş dünyanın gözü önünde aynı ilkel usulla aynı şeyler yapıldı. O zaman demek ki toplumun burada e, biraz önce Haç'ın hatırına siz okudunuz ya pasaj etkileniniz tümünü okuyum hatta dediniz. Yani herkes duysun. E, Zorbalayanın e, yazdığı hatıraları var. doktor olan, aydın Hı. olan, yazar anlatıyor. olan bir insan keyf ilə anlatıyor deyə doktor olaraq saat tutdum ki, e, bir insanın normal ölümü kan kaybından şu qədər 3 dəqiqə olar, bunun ki 2 dəqiqə oldu. Bir da. də orada vurğulayır, sözünü kəsirəm. Deyir bu. ki, türk çocuğunun türk, türk çocuğu çocuğunu. nə qədər də olur. İndi yəni bunu bir aydın yapa bilirsə və ya mən e, söylərəm hə Silva Kapçukiyan 1985-də e, erməniləri sokağa dəvət edən erməni gənclərini və e, şu cümləyi toplumun önündə söyləyə bilən kişi, baxın 8 martdır bu gün. Qadındır, anne idi və ən əsası ən ağrı. Siz dəm bir şeir söyləyodunuz, aidətən özünüzdən keçdiniz. Siz bəlkə habersiz olursunuz niyə? Və ya e, indi Azerbaycanlı hanım bizim içimizdə ən fərqli danışan oldu. Nədən? Çünki sənət şiirlə, sanatla, işlə şairdir Silva Kaputkyan. Şair, qadın və anne deyir ki, hey Aram, qulaqlarını aç və duy. Türk sənin düşmanındır. Yenə doğulmuş çocuğunun əyil qulağına bunu söylə. Böyüdükdən sonra nə qədər çox türkü qatl edərsə, dedələrinin özünü o ölçüdə almış olur. Şimdi bu psixologiya ilə topluma mesaj verən aydın e, qrup aydın tırnaq arası. E, nələr ola bilər? Bunlar işdə işte, bu dünyanın hər tərəfində ola bilər. Baxın, bu gün biz sizinlə bir proqramda da yaxın zamanda yapmışdıq, bir ha ilə də tartışmalı bir proqramdır. İşidin yaptıkları ə üzərində durmuşduq. İslam dünyası, İslamiyyət nədir əslində? E, İşidir, Allahu Əkbər deyir, amma nələr yapıyor? Bəki bulları yaptıra bilən zehniyyət üzərində və ortam üzərində konuşmaq gərəkiyor. Onun üçün aydın sorumluğu burada çox əhəmiylidir. Xocalı çox yaxın bir tarixdir. O torpaqlardakı qanlar halə duruyor, biliyorsunuz. Eee, cəsədlərin bir çox çürüyərək toprağa qarışmış durumdadır. Təpəçəhana kəldə halıda əlimizlə qazdığımız zaman qarşılaşdığımız şeylər və ən əsası mənim ona görə həp unutqum tutuluyor. Boğazım düyümləniyor ki, bunları konuşanda kadın olaraq empati yapıyorum. Hələ Ermənlərin əlində əsir olan kadınlarımız, qızlarımız var. Orqan ticarəti ilə bağlı vücudların e, nə şəkildə e, harçlandığını vidiyuruz. Bu gün səbaha doğru bir bəlgəsəl seyrettim. Balkan göçmənləri ilə əlaqəli idi. Qalıb elə sizin kanalda idi. Xatırlayamıyorum. Balkan göçmənləri ilə əlaqəli idi. E, Ayşə Qulinə çox sevirəm yazar olaraq. O qədər isabətli bir cümlə kullandı ki, mən ağladım, gözlərimdən yaşlar töküldü. Qızım, "Anne, niyə bu qədər içil şağladın?" dedi. Bir də o saatda qorxdu. Dedim, "Çünki aynı şeyi damdan düşənin dərdini damdan düşən anlar ya, mən anlayıram." Dedi ki, "Evlad Fatihhan Çox e, kəndəsi vətanı olduğu torpaqlardan haqq etmədiyi bir biçimdə o torpaqları tərk etdi, həqaret edilərək, onuru rəncid edilərək, başına çox fəlakətlər gəllərək, təbii ki, daha kiçik cümlələrlə dedi. Onurları ilə oynanlırıq və bunu ailələrinə heç anlatmadılar dedi. Birləri kimi dedi, sağda, solda şikayət edib ortalığı, nədən bilirsinizsünüz dedi. Utandılar ki, Osmanlı kimi kudretli bir dövlətin ordakı təmsilçiləri, o torpaqların əfəndiləri o torpaqlardan o şəkli ilə coparıldılar. Utancılarından yaşadıkları acıları belə əsalətlərindən anlatma yoluna getmədilər. Xocalıda öylə şeylər yaşandı ki, biz utandığımızdan onların böyük bir qismını anlatmıq. Anlata bilər qısımlarıdır bunlar, ədəfli olan qısımlarıdır bunlar. Bu kitabda bir cümlə var, baxıb. Bu kitabda bir cümlə dər ki, müsaadəniz olursa, onu söyləyim sizə. Qarabağ sorunu kapsamında sizə də verdim. Ermənlər və Erməni siyasəti. Bu bizim şövə. Başbakanlığın burada yayınladığı bir kitabdır. 2012-də təkrar yayınladı. Mənim bununla bu cümlə ilə sadəcə xocalığı söyləyəcəm və ee <laughs> kapatacam. Biz deyuruq ya Qocalda bu qədər ek Azərbaycan ekonomisinə bunlar oldu. Topraq çox önəmli, namusumuzdur. Topraqlarımızı buraxdıq, gəldik, şu oldu, bu oldu. Bunlar tamam. E, hətta oradan qurtulanların da Dünya Sağlıq Örgütün rəporuna görə 63%-i xəstəlikli olaraq qurtuldu. Dünya Sağlıq Örgütü bunu yazır. Azərbaycan iqtisadiyatına verdiyi zərər 60 milyard dollardı o döyəm. O döyəmdən bu döyəmə 23 il keçmiş. Azəri Türklərinin 15-dən, baxın 15-ci ilində yazmışam bu kitabı. Fazla sürətlə məruz qaldığı mənavi, manevi zərər rəqəmlərlə ifadə edilə bilmir məcəbə. 100 illərdir yaşamaqda olduğunuz vətən torpaqlarından məcburən koparılmanız, ananın gözləri önündə evladının diridiri kəsilməsinin, dəli kanlıya, qız qardaşına təcavüz etməyə zorlanmanız, kəlimələrlə tərif ediləməyən İnsanlıq dışı uygulamalara maruz kalmanın fiyatını bədləyən rəqəm dünyada bulunmuş. Mu? Hocalı budur. Heyamızdan, aramızdan, namusumuzdan yaşadığımız acıları belə anlata biləcəyimiz qədər böyük bir fəlakətdir. Soyqırımdır. Soyqırım olduğu rəsmən ortadadır, amma insan heyasının 21-ci əsrlə yaqlaşdığımız dövrdə 1987, 1990-a gəldiyimiz zaman, 1992, 1993-də yatan onlara baxdığımız zaman, gerçəkdə mən bu gün bu dünyada 3 uşaq annəsi, bir qadın olaraq, çünki baxın, yenə e, də özünə özgə cana dönəcəm. Həbimiz niyə bu qədər etkiləndik? Çünki o sizin yəyəniz, mənim qızım, sizin qız qardaşınız, sizin evlan, həbimizdən bir parça bulduğunda, Xocalıdan da həbimizdə bir parça bulduğumuz zaman vəhaməti idrak edəcəyiz. Hı -hı. Türkiyənin bir bölgəsində hər hansı bir e, düşüncə nədəyilə, etnik kimlik nədəyilə e, Fransa da farklı bir şey nədən elə Amerikada fərqli bir şey nədən elə Allah yaşatmasın amma yaşana biləcək şeylərdir. Bunlar nədən bilirsiniz? Bunun üçün savaş mühitinin oluşturulmasına da gərək yoxdur. Nifrət, hüsumet, nifaq, təhammülsüzlük İnsan doğasına yatdırmayacağı e, şeylər yoxdur. Bunlar kötü hisslətlərdir. İşdə i̇şte tam da biz proqramı zann edərsəm ki, siz belə bir proqram olsun istəmişdiniz. Bunlar nədən yaşanıyor? Dünya nərəyə gedir? Yaşamanlardan niyə dərs almıyor? Ona görə də işdə işte bu anlatımlar e, saatlarca e, sürə bilər. Sürməli də. Çünki siz söylediniz ki bu kadar Türk dünyasına, Türk İslam dünyasına aşina olan gönül veren bir insansınız. Bunu sizi yakından tanıdığım için biliyorum, faaliyetlerinizi biliyorum. Siz dahisiyusunuz ki mən fərq etdim ki, nə qədər az şey bilirəm yeah. və e, o da sizin əsalətiniz ki, bundan duyduğunuz məcəbiyyəti də burada dəchifrə etdiniz. Heç bilməyənlər var. Amma yeah. ə, Aygün höcəmiz o qonuda Gərcəns Universiteti, Gərcəns Universiteti həqiqətən çox böyük bir iş görür. Mən burada da özünə çox təşəkkür <laughs> edirəm çünki gənclərimizin aydınlatılmasına ehtiyac var. Nədən bilirsiniz? Üzücü tərəf odur ki, bu zehniyyət bu gündə davam edir. Məsələn, Ermənistan Cumhurbaşkanı bu basında çıxdı. Yəni Türkiyə basınında da çıxdı. Yeni bir şey söyləməyəcəm. Aslında basında çıxanı təkrar edəcəm burada. Gəncləri toparlayıb bir görüşmədə bir Cumhurbaşkanı ölkə gəncliyinə dediyi ifadəyə bax. Birincisi birbaşa Qara Bağda o katliamda əli olduğunu da etiraf, etiraf edir. edir. Diyor ki, bizim nəslimiz biz. Qara Bağı aldıq. Sizin nəslinizin ağırdan alınması gərəkdir bakır mısınız hangi bir zihniyetla acun hanım çok güzel bir şeye dokundu bunlar neden yaşandı bunlar onunla yaşandı ki bir zihniyet yetiştiriyor <coughs> ve siz düşünün ki normal adam Hocalı'da olsun Karadağlı'da olsun böyle bir insanı böyle öldürebilir mi böyle acımasızlıkla bunun için özellikle yetiştirilməlisin acımasızlığa bir zihniyet yetişdirilməlidir də üzücü tərəf odur ki halə bu zihniyet böyle yetişdirilməkdə davam de edir. Və ya sayın Davud oğlu başbakanı Türkiyəmizin başbakanı bir kaş gün öncə mən basında oxudum ki, Türkiyədəki dini azlıqların təmsilçiləri ilə görüşdüyü zaman bu konu ortaya gelmiş Türkiye Ermenistan sınır kapıları ilə ilgili və sayın sayın Davud oğlunun dilindən o basında keçmişdi. Deyir ki, Ermenistan tərəfi bir rayonu boşaltsaydı Düşünebiliyor musunuz? Ermenistan, biz Dağlı Karabağ, Dağlı Karabağ diyoruz. Biraz bunu da açar. Aygün Hocam çok güzel dedi ki bunu bilmeyen ne kadar gencimiz var öyle. Ermenistan tek Dağlı Karabağ'ı işgal etmemiş. Er Dağlı Karabağ, Ermenistan'ın işgal ettiği toprakların büyük bir kısmı da değil. Yüzde beşi. Evet, Dağlı Karabağ'ın dışında Azerbaycan'ın yetti büyük bölgesini işgal etmiş durumundadır. Diyor ki o bölgelerden birini işgaldan azat etseydi biz o konuya... Çox ciddi baka bilirdik. Demək ki, nəyin ki Dağlıq Qarabağ, Dağlıq Qarabağın dışında bir bölgəni belə Ermənistanın bugünkü yürütdən, o siyasətikasını yürütdən zihniyyət azad etmək istəməmiş. Yəni 23 ildir öz evindən Aygün xohamızın da dədəbabaları onun üçün onu ağırlıdır. O birrək ailəsi var, aqrabaları var, köçmən həyatı yaşayır və düşünün ki, o insanların evinə dönməsinə bu gün belə müsaade etmiyorlar. Yani bu devam eder. Ve bizim de dünyaya en çok anlattığımız neden ibaret değil. Dünyanın buna duyarsız kalması, yeterli kadar duyarlılık kalmaması. Tabii bunu bizi... soracağım. Yani Azerbaycan bu konuda kendini yalnız hissediyor mu? Yoksa hakikaten bunu soykırım olarak tanıyan, Azerbaycan'ın yanında duran dünya devletleri var mı? Var. Yetki oldu o sayede. Onu, onu geçtik, <laughs> onu geçtik. Yani Azerbaycan'da <laughs> her yıl çalışmalar, çalışmalar, e, bu çalışmalar öz sonucunu verir. Ama bizim esas gözlentimiz biliyor musunuz? Mesela bu hep dolayları olan da Türkiye'de bunu pisledi, yani kötüledi, Kötü. doğdu. Biz de e, bunu lanetledik, bu kınadık bu şeyi. Ama neden o yürüyüşe çıkan o batılı liderler? en azı Hocalı soykırımının yıl dönümünde biz bu insanların acısını paylaşırıq sözünü dememeleri bu çok üzücüdür. Yani insan insan haklarında çift standart olmaması gerekir. İnsan insandı. Dini inancından, etnik kimliğine, milli kimliğine nasıl olmayarak nerede insanlara, sinir günahsız insanlara bu türlü olaylar yaşanırsa oraya ə çox ciddi şəkildə fərqli bir təbqi verilməsi gərəkər. Amma bizim ən çox ə, üzərində durduğumuz Daha çok anlatacağız. Aygün Hocam güzel bir şey dedi ki biz daha çok konuşanda e, ne oldu ya konuşuruz. Evet. Daha çok konuşmamız gereken ne yapmalıyız? Evet. Bundan sonra ne yapmalıyız diye üzerinde. Bizim de en çok üzerinde dünyanın her yerindeki insanımızla, Türkiye'mizle, Azerbaycan, dışarıdaki, diasporadaki olan insanlarımızı da e, daha çok bu konulara hassasiyetlerini artırarak dünyaya gerçeği duyuralım. Biz yalan istemiyoruz. Hiçbir propaganda da. istemiyoruz, yalan istemiyoruz gerçekleri anlatalım. Çünkü yalanlara karşı en güzel mücadele de zaten gerçekler anlatmamızdır. O yüzden bu gerçekleri tabii ki daha çok anlattıkça bazıları görmezden gelerler. Onların başka hesapları var. O hesaplar hala Anadolu bu coğrafyada devam eden hesaplardı. Ama dünyanın birçok ülkelerinde de tabii ki bu konuda çalışmalar öz sonucunu verir. Ona göre de özellikle diasporadaki insanlarımıza da sizin proqramınız vasitəsilə səsliənmək istəyirəm. Onların təsiri bizdən də daha çox. Demə bu konularda niyə? Onlar yaşadoqları ölkənin vətəndaşıdır. Məsələn, mən Almaniyada idim. Eee, bana Almaniyadakı böy yelçimiz, Türkiyə böy yelçimiz anlattı və Haqqıbəy var, Haqqı Kəskin bir döyəm Almaniya parlamentosunda millət vəkili olmuş belə. Təkcə sözlə Erməni soyqırımı ittihaları ilə Berlində 51 tanə planı da koymuşlar. Və Türkiyədə haqqı bəlgə təklif irəli sürüblər ki, əgər gerçəkliklərin ortaya çıxmasını istəyirsinizsə, mən də gəlim, bilim adamı kimi bəlgələrimi gətirəm, siz də konuşun, biz də konuşaq. Yəni tarixi konuşaq. Burada bir şey yoxdu, izin verməmişlər. Fərqli səsin girip de konuşulmasına. Çünkü tarih ortaya çıkanda biz burada politikacılar konuşur, her kararı verebiliriz. Ama tarih belgelere dayanır. Tarihçiler ortaya konuşunca tarih Ama zaten ortaya böyle çıkacak. Böyle bir şeye razı olsalar kendi arşivlerine açıverecekler evet. ve mesele bitecekler. Evet. Yanlıyor muyum hocam? Çağrısı da bir var. Şey de yani. ekleyeyim. İki tane be, önemli arşiv belgesi var. <laughs> bir tanesi Ermenistan'da da Yerevan'da. Bütün bu şeyler aslında gün ışığına çıkaracak ki gerçekten Türkler Soykırım yaptı mı, yapmadı mı? Aslında bunun Yerevan'a bakmak lazımdı. Yaptıysa Matendaran Kütüphanesi'nin yazmaların da evet. tutulduğu, Ermenistan'daki Yerevan'daki Matendaran Kütüphanesi'nin açılması gerekiyor. arşivinin açmıyorlar. Bir de Bostan'daki Taşnaküstü'nün arşivini açmıyorlar. Yasaktır. İzin vermiyorlar. Ve Açılsa zaten mevzu işte. anlaşılacak. Tabi burada şunu da ifade etmeye ihtiyaç var. Buna sizden yardım isim, sizin güzel yes, bir üslubunuz yes, var. Yes, yes. Biz böyle anlatınca Ermen terörçıları yok. Hani bütün Ermenleri kast ediyor yok, yok. Değiliz. Yok, Hayır yani Biliyorsunuz bu da, bu da ben onu tabi. ben onu hep söylüyorum. Türk olan ee, unutulmaması gerekiyor ki e, Asala terör örgütünün masum Türk vatandaşlarına terör uyguladığı dönemde e, itiraz ettik biz Türkler olarak ama bakın çok net bir şey söyleyeceğim örnek. Heç bir türk vətəndaşı niyə asala e, bu qədər önəmli e, Dış Şərh Bakanlığının yetişdirdiyi yumurtad şahsiyyətləri, hətta böyük elçi 21 yaşındakı öyrəncə masum evladını sırf türk olduğu üçün niyə e, terrora qurban etdiyi heç birimiz kəndimizi yakmadıq. Biliyorsunuz ki Türkiyəli ...Ermeni kökenli Türk vatandaşı protesto olarak benzin döktü, kendisini kendisini Biliyor musunuz Serdar Bey. Bunları unutmamak gerekir. Siz önemli noktaya dokundunuz. Diaz Barbalube öyle bir sistem kurmuş ki bana Türkiye'de Habertürk'te konuk olduğum zaman... ...bir gazeteci kızımız Kolombiya Üniversitesi'de <laughs> bana ilginç bir hikaye anlattı. Diyor ki benim okuyan bir Ermeni kız vardı, bir tez yazdım. Bu tez neydi? Bu tez oydu ki biz hep bir taraflı bakıyoruz olaylara... Olaylara belki tarih perspektifinden daha biraz geniş bakalım. Bu tezi değil, hatta diyor savunmuyor da ki mesela bizim lehimize bir şeyler yazmıyor. Ama biraz gerçekçi bakalım daha gerçek. O kızı değil, dışlamaya başladılar. o diaspora lobi nədən sən bunu belə yazıyorsun? Nədən bunun içərisinə gediyorsun? Yəni diaspora və lobbi Aygün xanım bunu anlatdı. O qədər bunu bir şeye bürünmüşlər. Sanki kimliyi qormanın əvət. Kimliyi qorumanın bu düşmanlıq üzərindən bir kimlik qorumaq bu təşkilatlar da var və bunun burada bir çatlaq səsi belə izin vermiyorlar. Həmen onun üzərinə gedərək, məsələn, kitarik kitabları yazanlar var, başqa millətlərdən fransız yazarın kitabını həmin şey edirlər, bu kitabın alınmasın, basılmasın, onun əleyhinə boykot. Evet. Boykot kampaniya yürüdülməsi. Ondan daha çox bu tarixin gerçəyi alınır. Bu, çox üzr diləyirəm. Bunun şey şey yani. evet, bunu bir cümlədə, bir cümlə şöyle söyleyeyim. Şimdi siz də söylediniz ya, bunun nədəni nədir? Aslında mağduriyyət xalqı bir araya gətirir. Məsələn, isə Türkiyədə, eee, hatırlayın yaşadığımız acılar. İndi Çanakkale deyiləndə Çanakkale ruhu həpimiz yer yerindən oynar. Şəhidlərimiz söz konusu olunca həyat durar, həpimiz yer yerindən oynar. Yer üzərində toplam 6 milyon Erməni var. Toplam yer üzərində, dünyanın bütün ölkələrində. Və bunların önəmli bir kısmı, eee, ana yurt dedikləri, ana vatandan fərqli ölkələrdə yaşayırlar ə e, bunların yaşadığı ölkələrin vətəndaşlarının içərisində əriyib getməmələri üçün tək çarə bu soy qırım ətrafında birləşməkdir. Aidiyyət duyğusudur onları bir arada tutan. Bir araya gətirəm. Bu da önəmli. Bir. Bu da önəmli bir şeydir. Bir araya gətirib bir-birləri ilə əlaqəçiym quran. Çünki Kolumbiyadakı Erməniyə də soyqırım desən, o onun arxasında gedəcək. Arabistandakına da desən arxasında gedəcək. Amerikadakınada da. Desən. O konudur ki, məsələ heç sorsan onlardan, bilirsiniz, birinin torununa sormuşlardır. Ermənistan nərdə? Xəritədə göstərməmişdi. E, ama, iddia eden ama, e, Türkiye, Türkler Türkiye soykırım yapan bir millettir demişler. Demişler de Türkiye'nin ve Ermenistan'ın yerini ama, göster. Hiçbirisini gösterememiş Biliyor musunuz? E, burada çok önemli bir şeydi. Yani sizin dediğiniz gibi o vatandaşlar, o insanlar öyle düşünen. Bir oturup düşünmesi gerekir. E, bu günleri Türkiye'de ne kadar Ermeni yaşıyor? Bu insanlara karşı Türk milletinin bakışını. Onlardan iyi bilen yoktu değil mi? Ben bir gün bir Fransız milletvekili Avrupa Konseyi'nde Türkiye'nin bu konuda çok sert eleştirir. Ben de konuşma yaptığım zaman dedim ben bildiğim kadar siz sık sık Ermenistan'a gidiyorsunuz. Evet dedim. Gittiğiniz zaman ben hiçbir şey size söylemiyorum. Sadece bir şey rica ediyorum. Gittiğiniz zaman söyleyin ki bana 10 Türk ailesi bulun. Ben onlarla bir küçük görüşmek istiyorum. Eğer size 10 Türk ailesini bulabilirlerse. ...ve siz görüşürsünüzse benim diyecek bir sözüm yoktu. Bir Ama İstanbul'a gittiğiniz zaman sadece Taksim'le aşağı düşün o caddeyle enin sorun, yani düşün yani enin. Enin. Yani bir sorun görün karşınıza ne kadar kökenli insanlar çıkacak. Sizin böyle yargıyla konuşmanız gerçeklere dayanmır. O yüzden de bu bakın. Türk milleti Türkiye daha ne etmesi gerekir? Bakın Ermenistan özgürlüğünü kazandığı zaman onun özgürlüğünü tanıyan devletlerin önünde gelende bir Ermeni, Türkiye, Türkiye olmuş Ermenistan'ın. Ee, ama Ermenistan onun karşılığında ne yaptı? Bugüne kadar Ermenistan'ın armasında Ağrı Dağı'nın adı Ararat diye geçir. Toprak iddiaları Türkiye karşı hala da de devam ediyor Ermenistan tarafından. Ama var. Türkiye, Ermenistan sınır kapıları kapalı değildi, açıktı. Türkiyə o sərhəd kapılarını düşünün ki, hətta Qarabağ Dağlı Qarabağ işğal edildiyi dövrdə belə kapatılmamışdı. O işğal artıq Dağlı Qarabağın dışına çıxıb Kəlbəcərə keçən zaman Türkiyə artıq yeter deyə qapatdı o qapını. Yəni Türkiyə hər zaman o xoş niyyətini ortaya qoyub və Azərbaycan olaraq da biz Azərbaycanda heç heç bir zaman belə bir hansız bir irqçı, hansız bir bu günləri Azərbaycanın içində faql etnik qruplar dini gruplar yaşayır. Siz bir olayı bile duyamazsınız. Hiç zaman bu zihniyet olamıyor. Ama oturup düşünmeleri gerekir. Ne kadar böyle devam edecek? E, tamam Aygün Hanım da söyledi. Bu Ermenistan... Güzel bir, bu güzel bir soru oldu aslında. Oturup düşünmeleri gerekir. Ne kadar, de, gerekir. Düşünmeler ne kadar gelir. böyle devam edecek? Mesela Ermenistan şimdi, boşala boşala gidiyor. Aygün Hocam güzel dedi. Çok bunu, Zayıflayır. Yani bunu ne kazanacaklar? Neye gelip diyorum? Şu, yani biz onsuz da Karabağ'ı vermeyeceğiz. Twitter'daki sorularım var. Birkaç tane hı. onları soracağım. Burada bir notum var onu soracağım. Kitaptan bir iki bir şey bahsetmek istiyorum. Sizden bir şiir dinlemek istiyoruz. Azerin'den dinlemek istediğimiz bir şarkı daha var. Ve bütün bunları yapabilmek için de çok az vaktim var. 8 dakika mı? Mesela diyor. Sayın Mübariz Mansimov. Hı hı. Bu meyanda neler yapar, ne gibi çalışmalar olmuş? O isim siz kuşkusuz daha yakından tanıyorsunuz. Mübariz Mansimov sordukları Palmali'nin başkanıdır. Almarı Şirkətlər Qrupunun Türkiyədə çox böyük şirkətlər qrupudur. Təbii ki, hər bir Azərbaycan insanı kimi o da əlindən gələni bu bizim üçün, həpimiz üçün insanımızdır. Aygün xanım söylədi. Bu bizim acımızdır, bu bizim insanımızın acısıdır və təbii ki, o da bu konularda dəstək göstərən kardeşlərimizdən biridir.